Qaydalar eyni qaydalar qalıb. Sadəcə bu yarışda təzə bir sistem eliblər. Video replay sistemidir. Yəni ki, o nə sistemdir belə? Döyüş vaxtı. Yəni məşqçilərə kart verilir. Hər döyüşçünün kartı verilir və deməli döyüş vaxtı hansı bir müəllim narazını bildirmək istəyir ki, onun hansı bir döyüşçünün xalını verməyiblərsə, o kartı qaldırır. Və bu vaxtı bu döyüş dayandırılır və bu ehtiraza baxılır. Və ehtiraz doğrudan da düzgündürsə kartı qaytarılır. Yox, ehtiraz düzgün olmursa, orada səhvlik olursa, yəni onda kart qaytarılmır və bu döyüşçü bütün döyüşləri ondan sonra kartsız işləyir. Sadəcə medal döyüşlərində 3-cü yerə ya finalda 1-ci yerə onda təzədən bu kart qaydalır. Yəni döyüş vaxtı sən onu düz etiraz eləməsən bir dəfə istifadə edə bilirsən. Yox, sənin etirazların düzdürsə, yəni ki onda, yəni ki daimi son kartı istifadə edə bilirsən. Yəni bu təzə video replay sistemidir. Yəni çox yaxşı, çox effektiv sistemdir. Niyə görə sizə bir nümunə də gətirəyim. Bizim Əlif Niyazi döyüşəndə Rəhmə müəllim düz kartı qaldırdı. Yəni etiraza baxırdı və Niyazi 3 xalı qaytardılar. Və Niyazi 3 xalı qaytardılar. Yəni ki bu belə bəzi yerdə harda hakimlik görmədilər, yəni nəsə cürbəcür səbəblərə görə haqqı mərpə eləmək olur. Bizim 5 nəfər hakim burada iştirak eləyir. Məmmədov Yusifdir, Allahverdiyev Anardır, Xudavverdiyev Şahindir, Kərimov Vüqardır və mən Babayev Cahangirəm. Şəxsən bizim hakimləri də burada qeyd ediliblər. Yəni çox yaxşı çalışıblar, bəzi brifinglərdə onları qeyd ediliblər. Yəni ki, biz həmişə burada işləyəndə xüsusi hər hakimlərin qiymətini qoyurlar və yəni nəzarət eləyirlər və sonra bəzi hallarda bunları qeyd eləyirlər. Yəni şükür Allaha ki, bizim 5 hakimimizə çox yaxşı keçib, yəni bir problemsiz. Yenə də minnətdarımı bildirmək istəyirəm ki, bizim sponsor Beynəlxalq Banka yəni bizə dəstək olub, imkan yaradıb ki, bizim hakimlər, idmançılar da bu yarışa gəlib. Və ikinci nömrədə də, yəni demək istəyirəm bizim Prezident Federasiyamıza Yaşar Bəşirov ki, çox sağ olsun bizə dəstək eləyir, hər zaman bizə dəstəkdir ki, biz bu yarışlara da qatıla bilirik. Yəni bir də öz minnətdarımı bildirmək istəyirəm. Mən bir beynəlxalq hakim kimi onu da demək istəyirəm ki, yəni ilk dəfədir ki, bizim hakimlər 5 hakim olaraq Avropa çempionatına qatılmışdır və bizim hakimlərimizin də köməkliyi oldu və bizdə hakimlər briqadasının yəni başçısı Babayev Cahangirin başçılığı altında Yusuf Məmmədovun, Anar Allahverdiyev, Vüqar Kərimov və mən olaraq yəni hakimlik elədik. Yəni bu da o deməkdir ki, yəni biz Azərbaycanda nəinki idmançılar, yəni hakimlərin də inkişafı var. Yəni gələcəkdə biz istəyərik ki, bizim hakimlərin sayı daha da çox olsun ki, yəni bizim idmançılara bu böyük yardım olur, böyük dəstək olur. Bizim komandanın bir neçə dəfə imkanı olubdu finala çıxsın. Amma bəzi subyektiv, obyektiv də bunu araşdırmanın ehtiyacı yoxdur. Səbəblərinə görə biz üçüncü yerdən kifayətlənmişik. Bu həqiqətən də birinci dəfə idi ki, bizim komanda finala çıxdı. Özü də elə olurdu ki, türklərlə bizi eyni bir podqrupa salırdılar. Həmişə bizim aramızda o məsələ finala çıxışda olurdu. Bu dəfə iki tərəfdən oldu. Həqiqətən də hər iki qardaş Türkiyə xalqı ilə birlikdə finala çıxdıq. Finalda da doğrudan da gözəl bir final oldu. Çünki mən onu deyim ki, yarış qutarandan sonra biz hakimlər briefingdə iştirak elədik. Yəni bu təltif olunmağı, medal verilməyi görə bilmədik. Amma orada gözəl bir yarışın baş hakimi gözəl bir söz dedi ki, bütün 4 gündə keçirilən yarışın ən gözəl döyüşləri bu indi idi, izlədiyimiz. O bütün hakimlərə dedi. Ən böyük qiymət də odur. Çünki o Hakimlər Komitəsi ən yüksəkdir, yəni onların verdiyi qiymətdir. Və imkandan istifadə edib hamı təbrik edirəm. Bütün komandanın rəhbərliyini, bütün idmançıları, hakimləri, bu işdə iştirak edən hamısını, kimlər varsa bizim xalqımızı təbrik edirəm. Başda prezidentimiz olmaqla birlikdə. Baş sponsor Azərbaycan Beynəlxalq Bankının minnətdarı bildirir ki, bizə köməkli göstəriblər bu yarışa, bu yarışda iştirak edirlər, yarışa gəlməkdə və bütün bu nailiyyətlərdə onların da çox böyük əməyi vardır. Federasiyanın qabağında böyük bir məsuliyyətli bir vəzifə vardır. Bakıdakı birinci dəfə Avropa oyunlarının keçirilməsində
karate idman növüdə olacaqdı və orada da birinci karate iştirak edib. Açılışdan sonra da 1-2 gün birinci karatecilə iştirak edir. Və ümidvaram ki, bizim federasiya, bütün federasiyanın iştirakçıları bu yarışda gözəl iştirak edib medallarla bütün xalqımızı sevindirəcəklər.